Azərbaycan və Çex Respublikası azad edilmiş ərazilərin bərpası sahəsində böyük əməkdaşlıq potensialına malikdir. Xarici İşlər Naziri Ceyhun Bayramov ölkəmizdə səfərdə olan Çex Respublikasının Xarici İşlər Naziri Yakub Kulhaneklə birgə mətbuat konferansında belə deyib. Vətən müharibəsinin il dönümünə də toxunan Ceyhun Bayramov Ermənistanın əvvəlki kimi əldə olunmuş razılaşmalara riayət etmədiyini və bu səbəbdən də üçtərəfli razılaşmada öz əksini tapan nəqliyyat layihələrinin həyata keçirilməsinin və kommunikasiyaların açılmasının ləngidiyini vurğulayıb. Çex Respublikasının Xarici İşlər Naziri Yakub Kulhanek isə qeyd edib ki, sülh sazişinin imzalanması Cənubi Qafqazın rifahını təmin edəcək. 10 aydan artıq bir müddət ərzində artıq üçtərəfli bəyanatların icrası ilə Azərbaycan tərəfi məşğul olur. Bir sıra istiqamətlər üzrə üçtərəfli bəyanatların müddəaları icra edilmişdir. Bəzi istiqamətlər üzrə hələ də açıq məsələlər var. Və bu barədə bugünləri təbii ki, mən həmkarıma çox geniş məlumat verdim. Əsuslar olsun ki, Azərbaycan tərəfinin konstruktiv yanaşması müqavilənin, bəyanatın şərtlərinə tam riayət olunması, bir sıra hallarda əlavə bir tərəfli müsbət addımların atılmasına baxmayaraq, bir sıra istiqamətlərlə bağlı olaraq, hələ ki Ermənistan tərəfindən biz konstruktiv addımları müşahidə etmirik. Azərbaycanla Ermənistan arasında sülh sazişinin imzalanması Cənubi Qafqazda rifahı və dayanıqlı sülhü təmin edəcək. Biz həmçinin ATƏT Minsk qrupu həmsədrlərinin iştirakı ilə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirliyi rəhbərlərinin baş tutmuş görüşünü alqışlayırıq.